21-ci əsr Beynəlxalq Təhsil və İnnovasiya Mərkəzi təqdim edir. Məktəb həyatından həyat məktəbinə. Əziz dinləyicilər, sizinlə mənəm, pedaqoq Ayşən Şükürova. Əziz dinləyicilər, hamıya bərabər miqdarda verilən sərmayə nədir? Bilirsinizmi? Bu vaxtdır. Hamıya eyni qədər vaxt verildiyi halda, görəsən, niyə müxtəlif insanların məhsuldarlıqları və fəaliyyətləri fərqlidir? Əsas məsələ bu vaxt sərmayəsini səmərəli idarə edə bilməkdir. Bəs bunu uşaqlarımıza necə öyrədək? 1. Kiçik uşaqlara vaxtın nə olduğunu izah edin. 2. Saatı, günləri, həftələri, ayları, fəsilləri və illəri öyrədin. 3. Müəyyən bir vaxt ərzində kiçik tapşırıqları yerinə yetirməsini istəyin. 4. Görüşlərə vaxtında gedin, gecikməyin. 5. Uşaqlarınızla birgə cədvəl qurun və cədvələ əməl edin. Bu həyat bacarığını öyrənmək onlarda zamanı düzgün idarə etmək vərdişi yaradacaq. Bu isə onların həyatını asanlaşdıracaq və gələcəkdə fəaliyyətlərinin keyfiyyətinin yüksəlməsinə səbəb olacaq. Çalışın ki, vaxtınız boşa getməsin. Sizinlə pedaqoq Ayşən Şükürova idi. Beynəlxalq proqramlar əsasında 21 ildir fəaliyyət göstərən 21-ci əsr məktəbinin şagirdləri öz maraq və bacarıqlarını kəşf edərək uğurlu və xoşbəxt şəxsiyyətlər kimi yetişirlər. Məktəbdə tədris Azərbaycan, Rus və İngilis dillərində həm məktəbə qədər, həm də ümumi orta təhsilin bütün pillələri üzrə həyata keçirilir. 21-ci əsr Beynəlxalq Təhsil və İnnovasiya Mərkəzi. Uğurlu və xoşbəxt gələcəyə aparan təhsil. Telefon 050 278 80 83.